Salam, mən Luma. Sən də macəraya hazırsan? Yaxşı, onda arxamca gəl. Bu meşə möcüzələrlə doludur. Vay, bax, gördünmü? Bu işıq topu bizə yol göstərəcək. Narahat olma, mən sənin yanındayam. İndi isə, hoppa! Hey, bax, bu işıq topları bizi harasa aparır. Tez, məndən geri qalma. Birdən dayanır, pıçıldayla. Sən də hiss etdin, burada qəribə bir sehir var. Amma qorxma, macəra indi başlayır. Burası çox fərqlidir. Bu nə ağacdır belə? Üzərində işıqlı işarələr var. İnanmıram. Bu qədim sihir ağacıdır. Bəlkə də axtardığımız sir buradadır. Vay, bu işıqlar hər tərəfə yayılır. Mən hiss edirəm, sehir içimdən keçir. Bu ağac sanki mənimlə danışır. Gəl görək, bizi hara aparacaq? Macəra hələ bitməyib. Bu bizim şansımızdır. Mən buna hazıram. Dostlarım üçün və bu meşə üçün. Hoppa, macəra davam edir. Vay, burası haradır belə? Uçan adalar, göydə şəlalələr. Bura möcüzələrlə doludur. Yeni macəra indi başlayır. Salam balaca işıqlı dostlar. Siz çox gözəlsiniz. Gəlin, birlikdə bu adaları kəşf edək. Gün batımı belə gözəl olanda hər şey mümkündür. Baxın, uzaqda gördüyünüz kristal saraydır. Gəlin, ora gedək. Orada bizi böyük bir sir gözləyir. Mən hiss edirəm, bu taleyimizin bir hissəsidir. İrəli dostlar, macəra bizi çağırır. Bu inanılmazdır. Kristallar havada üzür və işıq hər tərəfi bürüyüb. Bura sanki başqa bir dünyanın qapısıdır. Dostlar, içəri girək. Burada bizi böyük bir sir gözləyir. Bu möhtəşəmdir. Kristal mənimlə danışır. Mən hazıram. Bu sehir bizim dünyamızı koruyacaq. Mən hiss edirəm. Sehir mənim içimdə axır. Bu işıq hər şeyi dəyişdirəcək. Mən qorxmuram. Bu mənim taleyimdir. Bu sehir hər şeyi yenidən canlandırır. Baxın, çiçəklər açır, su parıldayır. Biz bunu bacardıq. Bu dünya yenidən yaşayacaq. İndi hər şey sakitdir. Dostlarım, siz mənim ailəmsiniz. Mən həmişə buradayam, sizi qorumaq üçün. Bu dünya artıq təhlükəsizdir. Amma bilirəm ki, yeni macəralar məni gözləyir. Mən hazıram, hər şey üçün. Bu dünya dəyişdi, amma mən də dəyişdim. Hər çətinlik, hər gülüş məni daha güclü etdi. İndi bilirəm, ən böyük sehir dostluqdur. Bəlkə bu son səfərimdir, amma hər son yeni bir başlanğıcdır. Kim bilir, bəlkə sabah başqa bir dünyada yenidən görüşərik. Hələlik dostlarım, sehriniz heç vaxt sönməsin.